Kanala hoş gelmişsiniz. Yeniliklerden haberdar olmak için kanala abone olmayı ve videoya şerh yazmayı unutmayın. Videonun sona kadar izleyin ki ekstra haberleri de görebilirsiniz. İndi ise habere geçeyim. Sumqayıt'ta garajda iki nəfər meyiti tapılıb. Rent Azın APA'ya istinadla verdiği məlumata göre hadisə şəhərin Hacı Zeynalabdin qəsəbəsində qeydə alınıb. Belə ki, ərazidə olan qaraşlardan birinə keçirilən baxış zamanı orada olan avtomobildə qəsəbə sakini 30 yaşlı Məmmədov Vahid İntiqam oğlu və tanışı Abşeron rayonu Ceyranbatan qəsəbə sakini 30 yaşlı Mahmudova Şasmina Hüseyin qızı ölmüş vəziyyətdə tapılıblar. Meyitlər müayinə olunması üçün aidiyyatı üzrə təhvil verilib. Gənclərin ölüm səbəbləri araşdırılır. Hər iki şəxsdən 3 gündür xəbər olmadığı bildirilir. Həmin şəxslər yaxınları tərəfindən axtarılıb. Məmmədovun iyulun 1-də hərbi xidmətdən gəldiyi və qarajın onlara məxsus olduğu bildirilir. Faktla bağlı araşdırma aparılır.